məsləhət alıram. Özümdən böyüklərə də məsləhət edirəm. Görürəm ki, eyni ilə üst-üstə də balacan fikri ilə balaca deyəndə az yaşlı deyəndə elə də yox. 25-30 yaşlı da gənclərdən də məsləhət alıram. Əlbəttə ki, bizim fikrimizlə o gənclərimizin fikri düzgün çıxır. Çox məsləhətli olur. Aha. Deməli, qəbul edirsiniz onları? Bəli, bəli. Əlbəttə ki, qəbul edirəm onu. Çox gözəl məsləhətlər verirlər. Əlbəttə ki, 100 ölçəlisən, qozanələrimizin söz olmasın, bir bişmək yaxşıdır. Məsləhətli don deyil, gen olan şeydir. Əlbəttə ki, çox gözəl məsləhət almaq yaxşı şeydir. Aha. Nə gözəl. Təşəkkür edirik zənginizə görə, fikirlərinizi paylaşdığınıza görə. Bütün tamaşaçılarımıza yenə səslənirik ki, öz fikirlərini bizimlə bölüşə bilərlər. Mövzumuz məsləhət verməklə bağlıdır. Eləcə də efirimizin qonağı var. Stilist Anar bugün bizim efirimizin qonağıdır. Qonağımıza da xanımlarımız öz suallarını ünvanlaya bilərlər efirimiz vasitəsilə. Və mən bilmək istəyirəm ki, Anar bəy, yəni bax siz bayaq söylədiniz ki, bəylərin geyiminə yox, daha çox xanımların geyiminə baxıram mən. Bax sonada hansı geyimləri görmək istəyirsiniz? Hansı rənglərdən istifadə etməsinə yardımcı olarsınız? Sona xanım çox gözəl geyinib əslində səhər verilişi üçün. Çox gözəl geyinib, makyajda nələr çatışmır. Bax onun geyimində. Daha çox mən deyərdim bir bu köynəyin üstünə qara bir jiletka olsaydı daha çox açardı onu. Aha. Daha bir əlavə olsaydı. Nəzər olaram yenə də geyinəndə. Bəs bu il bir şey də soruşmaq istəyirəm. Bəlkə də qeyd etdiniz, mən qaçırdım. Çəkmələr necə olacaq? Hansı çəkmələr dəbdə olacaq? Bilirsiniz, çəkmələrdə qaldıqda isə çox sərt, kobud şəkildə olan çəkmələr, milliriti bir tərz var. Daha çox deyərdim, əskər çəkməsi kimi. Amma ki, bir balaca topuq davan olmalıdır. Köbut şəkildə olan çəkmələr. Çəkmələr. Yəni uzun boğaz yoxsa... Uzun boğaz. Uzun boğaz. Aha, nə gözəl. Ümumiyyətlə, hər il dəblər gəlir. Yəni, çox maraqlı geyimlər, necə deyərdim, yəni bizə təqdim olunur. Ümumiyyətlə, bax, bu geyimlər dəyişilir. Biz bunları hardan götürürük? Yəni, bunlara stimul kim verir ki? Yəni, bu il, bax, bunlar dəbdə olacaq. O maraqlıdır. Dünya dizaynerları var, hansılar ki, daha çox öndə olurlar. Onlar 10-15 nəfərdir. Məsəl üçün, Dolce & Gabbana, Valentino, Gianni Versace. Yəni ki, məşhur bir brendlər. Onlar da diktə edirlər. Bayaqlarım, Anar bəy söylər ki, mən pəhriz saxlayıram, yəni şirinətlərdən istifadə etmirəm. Salatlarla yeməklər aranızda gəlir. Yaxşı. Yaxşıdır. Onu biz sizi göndəririk mətbəxə. Orada bizim üçün qəşəng bir salat hazırlayırsınız. Və görəsin, çox yaxşı geyinirsiniz. Çox yaxşı, məsələn, stilist işinizdə çox uğurlar əldə etmişsiniz. Və mən bilmək istəyirəm ki, hal-hazırda Arzuya bağlanırıq. Arzu. Elvin, sabahınız xeyir. Qonağı artıq göndərik mətbəxə. Elvin, qonağımı çox orada saxlamayın da, mən də gözləyirəm axı burada. Aha, ona görə də gözləyirik. Söylədi ki, Arzu, yəni ola bilsin ki, sən bizi orada izləyirdin. Söylədi ki, mən şirinətlərə görə pəhriz saxlayıram, yəni şirinətlərdən daha çox istifadə etmirəm, ancaq salatlarla yeməklə aram çox yaxşıdır. Ona görə də biz onu ora göndəririk, görək bu günlərim necə salat hazırlayacaq, hansı yemək məşğul olmadığı bir sahədə necə iş görəcəyi insana hər zaman maraqlı olur. İnanıram ki, Anar bəy də hər zaman geyimlərdə yəni uğurlu olub, öz geyimləri ilə insanlara məsləhət verib, yəni geyimlərdə necə bir tərs seçmək lazımdır. İnanıram ki, mətbəxtdə də o uğurunu əldə edə biləcək. Həm də söylədi ki, daha çox xanımların geyimində mən, yəni onlar xanımlarla işləyirəm, xanımların geyimində üstünlük verirəm və ola bilsin ki, xanımlar yəni 2012 ilə bağlı, 2011-ci illə bağlı, yəni bu ilin sonu ilə bağlı hansı geyimlər 2012-ci ildən sonra hansı geyimlər olacaq, dəbdə olacaq. Bax, bununla bağlı fikirlərini bölüşə bilərlər. Düzdür, sən həmin sualı verdin Anar bəyə. Ancaq ətraflı, yəni tamaşaçıların diqqətini çəkən hansı bir sualı vermək istəyirsə, o zaman buyursunlar 241-244-1199 zəng etsinlər və fikirlərini Anar bəylə bölüşsünlər. Əlbəttə. İnanıram ki, Arzu da artıq öz qonağını qəbul elədi. Arzu? Sonra eşidirəm sizi. Arzu, qonağını qəbul elədin sən? Qonağımı qəbul elədim, xoş gəlmişsiniz. Artıq biz səni intizarda saxlamaq istəmədik. Çox sağ olun, mən də öz növbəmdə ekran qarşısında oturan bütün tamaşaçılarım sabahı xeyirli, günü uğurlu olsun deyirəm. Bugün bizim qonağımız çox fərqlidir. Siz ana, yenidən xoş gəlmişsiniz. Bax, bizim tamaşaçılarımız bu dəqiqə çox intizarla televiziyanın qarşısına əyləşib, sizi izləyirlər. Bax, bizim üçün nə hazırlayacaqsınız?
Yəqin, yəqin ki, ümumiyyətlə, yemək hazırlamaq belə bacarıram, amma ki, daha çox bacarmıram. İki tərəfli, bilirəm, bilmirəm. Ona görə də ən hasanda olan çoban salatını hazırlayacaq. Gəlin, onda bir yerdə başlayaq. Başlayaq. Xanımlarımıza da məsləhət görərdim. Bu çoban salatını düzəldən yerdə. Yəni ki, qabığını atmasınlar. Hı-hı. Çox gözəl maskalar istifadə olunur ondan. Siz mənə yəqin ki, yardımcı olarsınız. Bax, mən demək istəyirəm ki, siz hər gün yeniliklərlə maraqlanırsınız. Bəli. Bax, işinizdir, maraqlanmalısınız. Sizi sevənlərə, sizin tamaşaçılara nə isə bildirməlisiniz. Bax, bu ilin dəbindən bayaq Elvingil danışdılar. Bəli. Amma mən istəyirəm ki, ekran qarşısında bəlkə də yenidən qoşulan tamaşaçılarımız var. Bax, yenidən deyərdiniz, bu ilin dəbi nədir? Nəyi, hansı rəngdir? Nə giyinsələr uyğun olar? Rənglərdə daha çox bizim müsəlmanların sevimli rəng yaşıl, tünd yasəmə rəngdə və qara boz. Ağ da həmişəki kimi çox dəbdə olur. Üst geyimlərdən bilirsiniz nəyin qarışığı daha çox dəbdədir bu il. Hı-hı. Hörülmüş bir parçaların nazik, necə ki bax siz geyinmişsiniz, nazik bir şifon parçanın qarışığı olan bir üst geyimlər dəbdədir. Hı-hı. Yenə qeyd elədiyim kimi qısa ətəklər dəbdə deyil. Buradan gənclərimizə səsləndirəm, gənc xanımlarımıza. Hı-hı. Daha çox midi ətəklərə üstünlük etsinlər. Deyəsən, düzgün edirəm. Düzgün edirsin. Buradan xanımlarımıza da məsləhət görərdim. Arzu, bəli sona. Aha. Pəhriz saxlayan xanımlarımıza məsləhət görərdim. Mən şəxsən, ümumiyyətlə, hər səhər çay içməmişsən öncə, bir stakan ilıq su, içinə bal və limon sıxıram. Bu çox gözəl bir pəhrizdir və yəni ki, sağlam arıqlayıram. Nə dərmanlarla, nə daha çox əməliyyat edirlər, yox qəti sürətdə. Demək olar ki, bir ayda 5 kilo ata bilərlər çəkilərdən. İstifadə... Çox gözəl məsləhətdir. Arıqlamaq istəyən xanımlarımız bu məsləhətdən... Arzu xanım, siz davam edin. Sizdə daha çox gözəl alınır. Arzu! Bəli, sona. Görürəm ki, Anar bəy çox maraqlı məsləhətlərini də çatdırdı xanımlar üçün. Şəxsən mənim özüm üçün də maraqlı oldu. Mən onun icazəsi ilə istəyərdim sizdən ayrılaq, çünki bizim telefon zənglərimiz çoxdur. İstəyərdik, yəni ardından yenə də sizə qoşulacaq və görə Anar bəyin əllərindən salat necə alınacaq. Aha, artıq studiyamızda telefon zəngimiz var, səhv etmirəmsə, yəni eşidəcəyik tamaşaçımızı. Onu da tamaşaçılarımıza söyləyək ki, yəni birazdan bizim mətləri yenə də bağlansın və ətraflı şəkildə, yəni geyimlərlə bağlı suallarınız varsa, yəni ünvanlaya bilərsiniz. Anar bəyə ünvanlaya bilərlər, eləcə də maskalarla bağlı da maraqlı məlumatlar vardır. Alo. Alo. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Necəsiz? Çox sağ olun, yaxşı. Kimlə danışırıq? Çox sağ olun. Verilişiniz həmişə uğurlu olsun. Qonağımız Anarı da salamlayıram. Təşəkkürlər. Kiminlə danışırıq? Sir deyilsə, adınızı söyləyə bilərsiniz. Abdullayev Alxan. Almaz Alxan. Xanım, çox gözəl. Alxan. Aha. Neçə yaşınız var? 19-dur. 19, aha. Çox maraqlıdır. Bəs siz bizim efirimizə məsləhət almaq üçün zəng vurmuşsunuz, yoxsa vermək üçün? Mən hər ikisindən də razıyam. Aha. Amma aha, ən çox... Məsləhət almağı xoşlayıram hər işdə. Bəli. Nə gözəl. Bax, ən çox məsləhət alanda kimə müraciət edirsən? Mən böyüklərə. Böyüklərə. Bax, Alxan, çox maraqlıdır. Böyüklərə müraciət edirsən, özündən az yaşlı olanlardan məsləhət almırsan heç? Olur, arada olur hər... Məsləhət alırsan. Sənə doğru məsləhət verir onlar. Necə? Onlar sənə doğru yol göstərirlər. Bəli, göstəriblər, olub. Nə yaxşı. Çox sağ ol. Həqiqətən də düz söyləyiblər ki, belə bir atlar sözü var. Bayaq da biz onu qeyd etdik ki, məsləhətli don gen olar. Demək, sən məsləhətlərə qulaq asırsan, yəni söylürsən ki, həqiqətən də məsləhətlərə qulaq asmaq vacibdir.
Aha. Teşekkür ederim. Alkan'a da öz zengine göre. Ben bir şey bilmezsem sonra. Alkan elə danışdı ki, yani onun səsi daha çox 10-11 yaşlı uşaqların səsi çıxırdı. Mən hiç bilməzdim ki onun 19 yaşı var. Mən də seçə bilmədim. Hətta prodüserimiz adını söyləyəndən sonra yani təsəvvür elədim ki, tavşaçımız zəng vuran bəyimizdən də yani çox az yaşlı uşağın səsi gəldi də həqiqətən də. Təşəkkür edirik tavşaçımıza. Hazırda isə Xəyyamla çox dinamik, gözəl bir klip olacaq. Ardından yenə də söhbətimizi studiyamıza davam etdirəcəyik. Hazırda Xəyyam Nistanovdan gözəl bir klip izlədi, dinamik bir klip izlədi. İnanıram ki, evi bütün tamaşaçılarımız ekran qarşısında hərəkət etmədən dayana bilmədilər. Çünki əhval ruhiyyəmiz bayağı da yaxşı idi, indi daha yaxşı oldu. İnsanın sümüklərini oynadırmağını. Və mən bir şey qeyd etmək istəyirəm ki, biz bugün efirimizə qonağımızla başladıq. Əlbəttə ki, təqdim rubrikamızı izlədik.